Haber verdiğimiz kimi Prezident İlham Əliyevin imzaladığı sərəncamla Azərbaycanda pensiya, sosial müavinətlər və əmək haqlarının artırılması istiqamətində təkliflər hazırlanıb Prezidentə təqdim edilməlidir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimovun açıqlamasına görə pensiyalarda olan artım məbləği 20-40% aralığında olacaq. Həmçinin bu artımlar sırasında minimum pensiya məbləği də var. Minimum pensiya məbləğinin isə 200 manatdan 240 manata qaldırılması planlaşdırılır. Minimum pensiya məbləği artdıqca isə avtomatik olaraq pensiya kapitalının məbləği də artmış sayılır. Belə ki, hal-hazırda 200 manat minimum pensiyanı almaq üçün vətəndaşın pensiya kapitalında 28.800 manat vəsait olmalıdır. 28.800 manat bölünsün 144 bərabərdir 200 manat. Bu sistemle hesablayanda əgər minimum pensiya 240 manat olursa, o zaman 240 manat vurulsun 144 bərabərdir 34.560 deməli növbəti ilin 1 yanvar tarixindən etibarən pensiya kapitalında 34.560 manat vəsait toplanmış şəxslər yaşa görə əmək pensiyası, yəni 240 manat məbləğində minimum pensiya almaq hüququna malik olacaq. Lakin pensiya kapitalı aşağı olan şəxslər isə bu hüququndan məhrum olacaq, həmin şəxslərə isə yalnız yaşa görə sosial müavinət, yəni 130 manat müavinət təyin ediləcək. Azərbaycan Respublikasının qanunvericiliyində qadınlara aid bir sıra hüquqlar təsbit edilib. Bunlardan biri də qadınların güzəşli şərtlərlə pensiya hüququ məsələsidir. Əmək pensiyasının təyin olunmasının ümumi qaydasında fərdi hesabın sığorta hissəsində qeyd alınmış pensiya kapitalı əmək pensiyasının minimum məbləğindən az olmayan pensiya təminatına imkan verdikdə, sığorta stajından asılı olmayaraq bu pensiya təminatına imkan vermədikdə isə azı 25 il sığorta stajı olduqda yaşa görə əmək pensiyası hüququ vardır. Pensiya təminatı ilə bağlı yaş həddi 62 il 6 aydır. Yəni şəxsin əmək pensiyası hüququ qazanması üçün ya 28.800 pensiya kapitalı ya da azı 25 il sığorta stajı olmalıdır. Əmək pensiyasının minimum məbləği hazırda 200 manatdır. Bu məbləğ hər il dəyişə bilər. Pensiya kapitalı dedikdə müvafiq olaraq fərdi hesabın sığorta hissəsində qeyd alınan və fərdi hesabın yığım hissəsində toplanan vəsaitlərin məbləğidir. Fərdi hesabın sığorta hissəsi dedikdə isə əmək pensiyasının sığorta hissəsinin hesablanması üçün nəzərə alınan sığortalananlar üzrə ödənilmiş məcburi dövlət sosial sığorta haqlarının 90%-nin və xüsusi hesabdakı vəsaitin qeydə alındığı sub hesabdır. Qeyd etdiyimiz ümumi qayda ilə yanaşı, qadınlar üçün pensiyanın təyin olunmasında müəyyən güzəşlər də vardır. Güzəşli şərtlərlə pensiya hüququ kimlərə şamil edilir? Çox uşaqlı qadınlara münasibətdə, belə ki, 5 və daha çox uşaq doğub onları 8 yaşına dək tərbiyə etmiş qadınların yaş həddi hər uşağa görə 1 il azaldılmaqla yaşa görə əmək pensiyası hüququ vardır. Sağlamlıq imkanları məhdud şəxslərə, qulluq edən qadınlara. Sağlamlıq imkanları məhdud uşağını 8 yaşına dək tərbiyə etmiş anaların yaş həddi 5 il azaldılmaqla yaşa görə əmək pensiyası hüququ vardır. Həmçinin axırıncı iş yerindən asılı olmayaraq yeraltı işlərdə, incəsənətin xüsusi sahələrində, həmçinin əmək şəraiti xüsusilə zərərli və ağır olan işlərdə çalışan sığortalanan qadınlar 55 yaşına çatdıqda azı 20 il sığorta stajına malik olduqda və bu müddətin azı 10 ilini həmin işlərdə çalışmışlarsa, fərdi hesabın sığorta hissəsində qeydə alınmış pensiya kapitalı əmək pensiyasının minimum məbləğindən az olmayan pensiya təminatına imkan verdikdə əmək şəraitinə görə güzəşli şərtlərlə yaşa görə əmək pensiyası alma hüququ vardır. Mülki aviasiya, uçuş və uçuş sınaq heyətində işlə əlaqədar vəzifələrdə çalışan qadınların azı 20 il sığorta stajı olduqda, səhhətinə görə uçuş işindən azad olunmuş qadınların azı 15 il sığorta stajı olduqda və fərdi hesabın sığorta hissəsində qeyd alınmış pensiya kapitalı əmək pensiyasının minimum məbləğindən az olmayan pensiya təminatına imkan verdikdə yaşa görə əmək pensiyası hüququ vardır. Cəzaçəkmə müəssisələrində, istintaq təcrizxanalarında və azadlıqdan məhrum edilmiş şəxslər üçün nəzərdə tutulmuş müalicə müəssisələrindən müvafiq icra hikməti orqanı tərəfindən təsdiq edilmiş işlərin və peşələrin siyasını üzrə məhkumlarla və həbsdə olan şəxslərlə işləyən qadınlar 55 yaşına çatdıqda yaşa görə əmək pensiyası hüququ yaranır. Güzəşli şərtlər əmək pensiyası hüququ yaranan vətəndaşlar əmək pensiyası təyinatı üçün nə etməlidirlər? Müvafiq sənədlərlə birlikdə Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun yerli orqanlarının inzibati binalarına, həmçinin asan xidmət mərkəzlərinin inzibati binalarına müraciət edə bilərlər. Əmək pensiyacısının təminat xərcliyinə daxil olan vəzifə və rütbə maaşında, vəzifə maaşından hesablanan əlavələrdə,
Həmçinin ərzaq payı əvəzinə verilən pul kompensasiyasında artımlar baş verdikdə, onun əmək pensiyası Sosial Müdafiə Fondu tərəfindən yenidən hesablanacaq. Bu, Baş Nazir Əlasadovun təminat xəstliyinin hesablanması, hərbi xidmət müddəti və təminat xəstliyi barədə olması qaydalarına etdiyi dəyişiklikdə əksini tapıb. Qərara əsasən, məlumat vərəqindəki məlumatlar təsdiqləndiyi tarixdən 5 iş günü müddətində Dövlət Sosial Müdafiə Fondunda səlahiyyətli vəzifəli şəxsi tərəfindən yoxlanılır, uyğunsuzluqlar aşkar edilmədikdə qəbul olunaraq pensiya təminatı aparılır. Əks təqdirdə səbəbi qeyd olmaqla qəbulundan imtina edilərək müvafiq informasiya sistemi vasitəsilə adiyyəti quruma məlumat veriləcək. Əmək pensiyası təyin edildikdən sonra yenidən hərbi xidmətə cəlb olunan hərbi rütbəli şəxs hərbi xidmətdən növbəti dəfə təxris edilərkən fonda ona dair yenilənmiş məlumat vərəqi göndərilməyəcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi müvafiq elektron informasiya sisteminin fəaliyyətini 2 ay müddətində təmin edərək bu barədə Nazirlər Kabinetinə məlumat verməlidir. Azərbaycanda əlilliklə bağlı müavinət alan şəxslərin ən çox qarşılaşdığı problemlərdən biri də müavinətin dayandırılmasıdır. Bir çox hallarda müavinətlər müəyyən müddətə təyin olunur və vətəndaşlar bu müddətlə bağlı məqama diqqət etmirlər. Müddət başa çatandan sonra əlilliyə görə müavinətin verilməsi dayandırılır və şəxsin yenidən yoxlamadan keçməsi tələb olunur. Bəzən vətəndaşlar bu halı əlilliyin ləğvi kimi başa düşür. Sənədlərlə diqqətlə tanış olmayan, əlillik müddətinə nəzər salmayan şəxslər məlumatsız olduqlarından 50-yə görə aylıq sosial ödənişlər dayandıqda bunu əlilliklərinin ləğv olması kimi qəbul edirlər. Halbuki həmin sosial ödənişlərin dayanması 50 müddətinin bitdiyini göstərir və əlilliyin ləğvi demək deyil. 50 müddəti bitən şəxslər qanunvericiliyə müvafiq olaraq səhiyyə müəssisələrinə müraciət edərək müayinə olunmalı və əlillik müddətinin uzadılmasına dair göndərişi, yəni forma 88-ci səhiyyə müəssisələri tərəfindən Dövlət Tibbi Ekspertiziya və Rehabilitasiya Agentliyinin elektron sisteminə daxil edilməlidir. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Dövlət Tibbi Sosial Ekspertiziya və Rehabilitasiya Agentliyinin yaydığı məlumatda bildirilir. Geri dönməz hallar, amputasiya, sağalması mümkün olmayan ağır xəstəliklər və s. olduğu hallarda əlillik müddətsiz, yəni ömürlük verilir. Digər hallarda isə əlillik müddətli təyin edilir. Müddətli əlillik təyin edilmiş şəxslərə təyin olunmuş əlilliyin müddəti onlara təqdim edilmiş müvafiq sənədlərdə göstərilir. Məlumat üçün bildirək ki, Nazirlər Kabinetinin 30 dekabr 2015-ci tarixli 413 nömrəli qərarı ilə ölkə üzrə qüvvədə olan müddətli əlillik işləri hər hansı yoxlama olmadan, müayinələr aparılmadan avtomatik olaraq 5 il müddətinə uzadılmışdır. Bu qərar çox sayda şəxs əhatə etmiş və onların əlillik müddəti 2021-ci ildə bitir. Ona görə də əlillik müddəti cari ildə bitən şəxslər əlilliyə dair sənədlərinə diqqətə yanaşmalı və əlillik müddətinin bitməsinə bir müddət qalmış yuxarıda qeyd olunan qaydada səhiyyə müəssisələrinə müraciət edərək əlillik müddətlərinin uzadılmasına dair göndərişin tərtib edilməsi üçün müayinələrdən keçməlidirlər. Qeyd edək ki, şəxs əlilliyin qiymətləndirməsi barədə qərarın qəbul edildiyi tarixdən əlilliyin növbəti qiymətləndirməsi tarixindən sonrakı ayın 1-nədək əlilliyi olan şəxs hesab edilir. Başqa sözlə desək, həmin vaxta qədər əlilliyə görə müavinət alır. Dekabrın 4-də Ermənistana qayıdan əsirlərdən bəziləri saxlanılıb. Konkret Nöqtazın erməni mediasına istinadla məlumatına görə, İstintak Komitəsinin mətbuat katibi Vardan Tadivosyan bu məlumatı təsdiqləyib. Hazırda ağır nəticələrə səbəb olan hərbi xidmət və döyüş növbəçiliyi qaydalarının pozulması faktı üzrə başlanmış cinayət işi çərçivəsində 5 hərbiçi saxlanılıb deyə o bildirib. Hərbiçilərin həbsi ilə bağlı vəsatətlər məhkəməyə təqdim edilib və daha sonra əlavə məlumatlar veriləcəyi vəd olunub. Xatırladaq ki, dekabrın 4-də Azərbaycan 10 ermənili əsirini Ermənistana qaytarıb.